Zamanda belə bir ərəfədə Rusiyanın konkret olaraq çox maraqlı bir strategiyası da miqrantlarla bağlıdır. Yenə demək ciddi şəkildə Rusiyanı demək özünün ehtiyacı olduğu miqrantlarla bağlı bir təzyiq demək ssenarisini həyata keçirməklə təhdid edir və həqiqətən də bu istiqamətdə addımlar da atılır. Müəyyən ölkələrin vətəndaşlarına qarşı xüsusi demək bir taktika həyata keçirilir. Son olaraq isə Rusiya Xarici İşlər Nazirliyi miqrantlarla bağlı bir məlumat yayıb dəyərli izləyicilər. Rusiya Daxili İşlər Nazirliyi miqrant uşaqlarının məktəbə getmədiyini açıqlayıb. Teleqraf xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Rusiya Federasiyası Daxili İşlər Nazirinin müavini Igor Zubov da bildirib ki, miqrant uşaqların az qala yarısı məktəbə getmir. Onların əksəriyyətinin məktəbə getməməsi məncə doğru deyil. Amma yəqin ki, hardasa təxminən yarısı məktəblərdən kənar dolaşır. Və Zubovun istinad etdiyi statistikaya görə Rusiyada 638 mindən çox az yaşlı miqrant var ki, onların 80.282-si də belə uşaq Moskvadadır və onlardan yalnız 25 mini məktəblərdə təhsil alır. Yəni bu isə miqrantlara qarşı növbəti bir təzyiqin həyata keçiriləcəyi anlamına gəlir. Çünki deyirlər ki, biz bu istiqamətdə miqrantlarla bağlı kifayət qədər bir səbirli davranmışıq, amma bundan sonra bu səbrimiz olmayacaq və təzyiqlər də davam etməkdədir. Dünən bilirsiniz ki, Azərbaycanlıların çalışdıqları bazara hücum etdilər, əllərində silahlarla təzyiqlər, xüsusi olaraq aşağılayıcı elementlər özünü göstərdi və belə bir məqamda daha bir Türk ölkəsi Özbəkistanla bağlı da, özbəklərlə bağlı da proses davam etməkdədir və